buyurun. Eşidirəm sizi. Dostlar, izləməni unutmayın, bəyənməni unutmayın. Yəqin ki, Nazim müəllimə, bu başdan da deyirəm, Nazim müəllim. Adlarını çəkdiyiniz adamlar sabah efirmə qoşulacaqlarsa, sizin iddiaları təklif eləyəcəklərsə və yaxud da sizin əleyhinizdə hansısa materiallar verəcəklərsə, mən başdan deyirəm, mən onları verəcəyəm. Verin, verin. Yəni problem yoxdur ki sizə? Yox, yox, heç bir və sizə də buradan ağlımdan keçən hər sualı verəcəyəm. Buyurun, buyurun, hər sualınıza cavab verməyə razıyam. Eşidirəm, buyurun, indi buyurun gəl. Məmmədov Nazim Niyyətdin oğlu 64-cü il Qazaxıstan vətəndaşı. Mən 22 il Özbəkistanda yaşadım. Özbəkistanda bizneslə məşğul idim. Bizneslə məşğul olan vaxt. Siz Özbəkistan vətəndaşı idiniz onda, yoxsa elə Qazaxıstan vətəndaşı ola-ola Özbəkistanda bizneslə məşğul olurdunuz? Qazaxıstan vətəndaşı idim. Orada o vidnajit heçsə deyirlər rus dilində müvəqqəti. Müvəqqəti yaşayışınız vardı orada. Var idi. Orada da müvəqqəti idim Taşkent şəhərində. Əslən özünüz Azərbaycandansınız yoxsa oralarda doğulubsunuz? Mən Gürcüstanda doğulub böyümüşəm. Rusiyada da təhsil almışam, universitet qurmuşam, Tarix Universitetini. Aha. Ondan sonra 91-92-ci illərdə Bakıda yaşadım. Ondan sonra 93-cü ildən Özbəkistanda yaşayırdım. 22 il orada yaşadım. Aha, 22 il. Buyurun, eşidirəm sizi. Ailəmdə bir oğlum var, bir qızım var. Oğlum universitet qurtarır, diplomatiya universitetini. Allah hər kəsin üçün saxlasın. Qızım da onun üçün qurtarır. Mən orada obyektlərim var idi. Özbəkistanda bu Azərbaycanın orada diaspor var. Məmmədov Mobil Yakubovic 1971-ci il təvəllüddü. Ermənistanda doğulmuş bir adam. O Qarabağda müharibə olan vaxt Azərbaycandan qaçıb gedib müharibədən və orada qanunsuz vətəndaşlığı alıb. Özünü də orada diaspor seçib. Məni kimi, mənim orada 10 milyon dollardan çox mal mülkümü oradan əlimdən alıb. Mən oradan 2016-cı ildə Məmməd oradan Məmmədov. Nazım Hanım, siz orada hansı fəaliyyətlə məşğul olsunuz? Sadəcə mağaza işlədirsiniz, obyektlərlə istehsalatda işləyirsiniz, sənayedə işləyirsiniz, yoxsa sadəcə mağazalar sahibi olubsunuz, ərzaqla məşğul olursunuz? Mən liftdə istehsal eləyirdim, onun tikinti işinə də baxırdım. Ventilasyon sistemi deyirlər ona da. Bu, aha. Çox işlərə baxırdım. Havalandırma sistemi. Havalandırma sisteminə baxırdım. Çox sahəli, mənim böyük obyektlərim var idi orada. Hansı ki, milyonlardan dollar qiyməti olan, vaxtı ilə almışdım ucuz olan vaxtları. 93-94-95-ci illərdə. Qazaxıstan şəhəri yox, ayınır. Qazaxıstan ölkədir. Qazaxıstan ölkədir, paytaxtı da bugünkü Astanadır. Astana şəhərdir, Qazaxıstan ölkədir. Buyurun. Orada məni kimi, məni kimi. Ondan çox qabaqda gedən bütün Azərbaycanların başına belə işlər gətirib. Bunun elə bir stokunu da verə bilərəm. Bir gün əvvəl, məsələ, Sadıqova Səbinə onun əlindən obyektlərini alıb. Ondan sonra İbadov Mayıs var, Avropa çempionu güləş üzrə. Onu oradan obyektlərini alıb, 4 milyon dollara qədər onun da obyektlərini alıb, ona cinayət işi qaldırdırıb. Cəfərov Elşan, onun 1 milyon dollara qədər obyektini əlindən alıb, onu oradan qovdurub. Abdullayev Xəlil 2-3 gün əvvəl, ayın 31-də çıxış elədi həyat yoldaşı, ona 10 il iş verdirdi. 10 il iş verdirdi, özünün də ki, obyektlərini əlindən aldı. Ondan sonra Əhmədov, Əhməd Əliyev, o Zalatoy Əhməd deyirdilər. Özbəkistanda ən böyük qızıl dükkanı onda idi. 4 mərtəbəli, bir neçə milyon dolların qiyməti olan. Ondakı 20 il iş verdilər. Onda hamısı mobilin əli idi. Nazım müəllim, bax, belə bir şeydir soruşumda. Deyirsiniz ki, 4 milyondan yuxarı pul olan adam. Yəni, bu imkanlı adam sahəli. 4 milyon dollar olmaq o deməkdir ki, varlı adamdır. Bəli, bəli. Düzdür mü? Qızıl işi ilə məşğuldur. Düzdür mü? Bu cür adamların müştəriləri də sıradan vətəndaşlar deyil. Yəni azdır o cür vətəndaşlar. Bu adamlar adətən bu cür varlı adamlar yüksək vəzifədə oturanlarla işləyirlər. Yəni o imkanlara brilliantdır, qızıldır, nə qaş belə şeyləri təşkil eləməklə məşğul olurlar. Ona görə belə kəskin şəkildə varlanırlar.
Necə ola bilər ki, bax, Mobil Məmmədov adlı bir adam, onun qədər imkanı olmayan bir adam, gəlir birdən-birə bu cür var, kar sahibi olan imkanları partladan bir adamı 20 il həbsə tıxa bilir, bax, sizin iddianıza görə. Bu necə ola bilər? Mən deyim, Məmmədov Mobil, bunun bugünkü 50-60 milyon dollarlıq əsas dayanəsi var da, bu 2003-cü ildə bu Služba Nasionalnyi Bezopasnosti deyəcə bunu tutub səhər saldılar, 100 gün səhərdə saxladılar. Ondan sonra onlar deməyə, bu qabaqda gedən bütün Azərbaycanların hamısının başına bu iş gətirib. Onu da niyə gətirib? Vaxtı ilə... Yəni onların Milli Təhlükəsizlik Nazirliyi ilə siz danışırsınız da? Bəli, bu Özbəkistan Milli Təhlükəsizlik Nazirliyi... Siz iddia edirsiniz ki, Mobil Məmmədov onların adamıdır, eləmi? Yəni verbovka ediblər, belə mən başa düşdüm. 2003-cü ildə onu tutub səhər saldılar, həmən orada padvalda saxlayırdılar. O Respublika Milli Təhlükəsizlik Nazirliyində mən advokat tutdum, orada hər gün onu yeni adam göndərirdim, advokatı yemək göndərirdim, onu oradan çıxartdım. Ona görə 100% də bunu bilirəm ki, orada onlara işləyir. Orada da ki, bütün məlumatları Azərbaycanlar haqqında onlara verir. Qabaqda gedən bir dənə Azərbaycanlı yox ki, ondan zərər çəkməsin. Bax, onunla bir yerdə işləyən Kərimov, bir nəfər də var, bax, Kərimov. Rusiyada benzin qalxdı. Bax, indi yazıb Elçin Uğuzov. Aha. Bu bəyənmə işarəsini vuraq, 850 nəfər adam baxır canlıya, bəyənmə işarəsini, bax, bu işarəni bircə dəfə vurun, xahiş edin, bir dənə vurun, qaldırın 500-ə, xahiş edin, hər kəs dayansın, vurun tez, ondan sonra başlayaq görə işimizi görə, tə qardaş, bizi də həvəsləndirin, da, bə sizinki olmadı ki, aha, buyurun. Kamilov Kərimov Kamil var, onunla bir yerdə işləyirdi, 60-dan da çox yaşı var, o bunların hamısını təsdiq eləyə bilər. O da söz vermişdi ki, bugün o da çıxış eləyəcək. Mobildən bir yerdə işləyirdi. Qoşulsa mən qoşaram elə sizlə, problem yoxdur. Onun da obyektlərini əlindən almaq istəyir. Onu da həyat yoldaşı ərizə yazıb. Bu dəqiqə Azərbaycan prezidentinin adına, Özbəkistan prezidentinin adına. Belə adamlar çoxdur. Bu Məmmədov Mobil hətta Azərbaycanın orada çox gözəl bir dənə mədəniyyət evi var. Səfirliyin balansında. Onu da ələ keçirmək istəyirdi. Hələ Namiq Abbasov orada bir 8 il orada səfir işlədi, onun dəlindən almaq istəyirdi, ala bilmədi. İndi də ki, Allah canına sağlıq versin. Qərbi Azərbaycandandır Mobil Məmmədov, yəni bunu deyənlər soruşurlar burada, deyim ki, biləsiniz, Qərbi Azərbaycandandır. Ermənistanın Vardenis rayonu Zod kəndindəndir. Zoddandır, eləmi bu da? Mən soruşmamışam, amma bilirəm ki, Qərbi Azərbaycanlı olduğunu bilirəm. Bu işlərin hamısını bizim hörmətli səfirimiz Hüseyin müəllim də bilir. Quliyevində orada səfir işləyir. Neçə ildə səfir işləyir. Onun da üstündən çoxlu ərizələr yazırdı. O da niyə yazırdı? Özbəkistanın Xarici İşlər Nazirinin anası erməni idi. Orada ona qarşı, bizim millətə, dövlətə qarşı çoxlu belə məktublar yazırdı. Özdə ki, belə şeyləri başarır da. Baxmayaraq ki, onun heç bir savadı yoxdur Mobilin. Amma Bakıda universitet güyə qutarıb, Bakıda universitet qutardığını da ki, onun yerinə qardaşı gedirdi, Habil. Bakıda universitet onun yerinə qardaşı gedirdi, amma Mobilin adı gedirdi. Orada da universitet güyə qutarıb, diplomu var. Siz haradan tanıyırız Mobil müəllimi? Mobili mən elə birinci tanışdığım, onu Služba Nasionalnyi Bezopasnosti dərs alanda onu çıxartdım, oradan tanış olmağa. Niyə çıxartdınız? Siz kim idiniz ki, onda siz çıxardasınız? Siz orada işləyiniz, yoxsa oradan əməkdaşı idiniz, siz kim idiniz? Biz bir millət kimi də kömək elədim. Onun atası da gəlmişdi, doğma əmsi də gəlmişdi, əmsi də həm də qaynatasıdır. Oraya gəlmişdi və mən bir millət kimi kömək elədim əlimdən gələni. Başqa aramızda yox idi, heç yaxın da tanımırdıq bir-birimizi də. Mən orada bu obyektlərin hamısını almışdım. Bu obyektləri təsdiq də eləyə bilərəm ki, bax, budur burada. Mənlə, bax, budur, bu Azərbaycanda kupça deyirlər, bax, buralar, hamısı məndədir, bax, bu obyektlər, mənim adım adı, bax, hamısı, bax, budur. 4-5 dənə obyekt budur, bax, aha. Nukus, hamısı budur, hani mənim adıma, hökumət o möhründən bir yerdə. Elə də ki, Nukusda, budur, 10 hektarlıq böyük bir zavodun aksiyasında məndə budur, burada almışdım. Mobil, bilirsiniz, necə? Əvvəllər çox kasıb ailənin uşağı olub, atası iki dəfə içərdə yatıb,
satız işdim. O qapıda bu qapıda böyüyüb. Yeməyi də o bu verilmiş qonu qonşular. Ondan sonra biraz başladı varlanmağa, varlanmağa. Bu xidmət orqanları da kömək elədilər. Biraz pullanandan sonra qudurdu çox. Yo, bax, gəlin təhqir eləməyə, xahiş edirəm. Çox güc hiss elədi özündə. Ha, təhqir eləməyə. Artıq təzə xahiş edirəm. Onu deməsəz olmaz. Yəni burada nə var ki? Yaxşı, olan şeyi danışdım. Biraz ola bilsin, qobu çıxdı. Ona görə də mən xahiş edirəm ki, kömək eləsiniz. Azərbaycan prezidentindən də xahiş edirəm. Özbəkistan prezidenti nə də yazmışım. Xahiş edirəm ki, mənim bu işlərimə baxsınlar. Mənim malımı, mülkümü qaytarsınlar. Çıxartdınız bu adamı, çıxartdınız. Milli Təhlükəsizlik Nazirliyindən çıxartdınız. Yox, orada işləyir, o yenə işləyir. Yox, deyirəm ki, siz o vaxt deyirsiniz ki, bunu ora aparmışdılar. Mən getdim onu çıxartdım oradan. Hə, oradan mən kömək elədim, çıxartdım. Və sonra münasibətiniz yarandı, eləmi? Münasibətimiz yarandı. Nə baş verdi onda? Bazamızı idarəyə götürdü, mənim bazamı. İdarəyə götürüb orada mallarını saxlayırdı. Mənim bazamda, idarə. Bəs deyirsiniz, kasıb adamıdır. Kasıb adam hansı malı saxlayırdı orada? Yox, bu Azərbaycan, bu Ermənistanda olanda çox kasıb ailəsi olur. Burada olanda hər nəsi biraz varlanmışdı, biraz daha. İndiki kimi yox. Onda bir 1 milyon dollara qədər pulu var idi. İndi 60-70 milyon dollar onun, necə deyirlər, mal, dövlət pulu var Azərbaycanda, Türkiyədə, Şveysərsk bankda, Özbəkistanda. Belə biznes tarifdən bazarı var. Bunu da deyim ki. Belə də bir də çox Azərbaycanlıların, başqa millətlərdən yox, Azərbaycanlıların əlindən. Elə 10 milyon dollardan çox mənim əlimdən mal mülk alıb. Necə alıbdır da, bax siz necə alıb bunu sizin əlinizdən? Sizin ki, o imkanlarınız vardı, siz deyirsiniz ki, mən getdim onu oradan çıxartdım. Yəni bu o deməkdir ki, sizin də mənim əlaqələriniz olubdur. 10 milyon, yəni milyoner olubsuz siz. Milyoner olana siz necə, məsələn, sizin əlinizdən 1 milyon adam olan, gəlir 15 milyon pulu olan adamın əlindən hər şeyini alır və ölkədən deportasiya eləyir. Bu 2003-cü ildə olan işi danışdım ki, onu oradan içəri çıxır. Bu da mənim 15-ci, haradasa 7-8 ildən sonra bunu başladı əlimdən almaq. Ona qədər o quzu kimi gəzirdi, sakit. Pulu belə yox idi, o qədər də imkanı yox idi, elə əlaqələri də yox idi. Aha. Ondan sonra əlaqələri daha da güclənir. Ondan sonra başladı, varlanı, pul dövlət olandan sonra başladı. Məsələn, 2013-cü ildə mənim maska show deyilən bir şey yaratdı. Mənim ofisimə 20-dən çox usulüz və nasionali bezapasnistdir, nə bilim, mən bu nalogo inspeksiyadır. Onlar hamısı mənim üstümə töküldü. Məni orada döydülər, Sulucba Nasionali Bezapasınız. Məcbur illik yazdırdılar, 15 sutka da içəridə saxladılar. Niyə? Nə yazmışdı ki? Vecidən yayınır yazmışdı, nə yazmışdı ki? Yox, mənə yazdılar ki, yazıyla kiməsə nəsə satıbsa, onda ki, pulu, nəqd pulu banka vermişsən. Özbəkistan qanuna görə bir şey satdım, həmən günü pulu banka verməlisən, nəqd pulu. Aha. Məcbur elədilər ki, satıb. Pulu da banka verməyibsən. Belə bir ki, o, elə bir ki, narushenie torgovli məni oradan deport eləmək üçün. Mən orada gedirdim, prezident aparatına gedirdim, gen prokuraturaya, hər yerə yazırdım ki, bax, mənə qarşı bu belə bir hərəkət eləyir, qanunsuz hərəkətlər eləyir. Demək olar ki, hər yerə gedirdim, yazırdım. Ona görə də məni oradan maska şou elədilər, döydülər, məcbur elədilər yazmağa mənim bəzi şeyləri həyat yoldaşımın qarşısında. Qaqlarımın qarşısında ofisdə məni cavan-cavan bir üç nəfər uzbanaçalan bir zaman döydülər. Məndə də ki, bu sinyaklar var idi. O keçsin deyən biri başqasına dedi ki, bu nazimi gətir içəridə saxlayaq 15 gün. Yoxsa gedib orada ekspertiz eləyər. Başqa aha. Dövlətin vətəndaşıdır. Şey eləyər. Bunu 15 gün məni içəridə saxladı. Güya hansısa bir polisiyaskini döymüşəm. Heç bilmirəm kimə, güya əl qaldırıb döydüm, 15 gün içəridə saxladılar, mənim sinyaklar gedəndən sonra. Bə sizin əlaqələriniz yox idi, 10 milyon, 15 milyonun sahibi milyonersiz siz. Sizin, o Rus demişəm, Nujerli, nə şey olsun, milli təhlükəsizlik olsun, nə prokurorluq olsun, ya polis olsun, ya vergisi olsun, sizin adamlarınız yox idi orada? Var idi, mən əlaqələrim var idi ki, 2013-cü ildən sonra mənə, düz, haradasa 5 il məni oradan deport edə bilmədilər, 5 il heç nəyimi də əlimdən ala bilmədilər. Məni oradan deport edəndən sonra hamısını öz adına keçirdi, bu mallarımı aldılar, bu malın hamısını. Məni orada olanda ala bilmədilər. Məndə indi o birbaşa, necə deyirlər,
1978-83-cü illərdə KGB-nin sədri Özbəkistanda erməni olub. Melkumov Levon olub. O orada çoxlu öz adamlarını orada işə götürüb vaxtı ilə. Onlar ermənilər çox birdən görürsün uzaq görənli yol eləyirlər axı. Orada çoxlu onların əlaqələri böyük ermənilərin Özbəkistanda. Onların Milli Təhlükəsizlik Nazirliyində də Nazirliyinin sədri erməni olub. 5 il ərzində 1978-ci il bizim bu müsəlmanımızın başına bizim evimiz yıxılıb. Azərbaycanda onlar, Özbəkistanda onlar, Qırğızistanda onlar, Tacikistanda onlar, nə bu Türkmenistanda onlar, hər yerdə onlar olub. Biz yatmışıq, bizim başımıza Allah niyə daş salmayıb, hələ sağlıq almaya çatmır bu. Onu belə şeyləri başarırlar. Məsələn, Xarici İşlər Nazirinin anası da erməni dediyini mobil bizim hörmətli səfirimizin üstündən nə qədər ərizələr yazırdı onun üstündən. Ondan sonra Namiq Abbasov Azərbaycan KGB-sinin sədri idi. Özbəkistanda səfir işlər. Onun üstündə nə qədər ərizələr yazırdı. O vaxtı. O çox millətpərəst Namiq müəllim. Rəhmətə getdi. Onda ki, sən bəyə qarşı bir-birinə qoyursan. İki dəfə nota verdilər Namiq müəllimə ki, sən burada düzgün işləmirsən, düzgün səfiri eləmirsən. Əlaqəmiz var idi, səfiriyə gedib gəlirdik. Ona qarşı da nə qədər bu adam belə işlər görürdü. Bir yalnız mənə qarşı yox, Azərbaycan dövlətçiliyinə qarşı da bu adam çoxlu. Azərbaycanın onu Milli Təhlükəsizlik Naziri dərinə getsə, bunu hamısını üzə çıxarda bilər. Bu çox çətindir onların əlində belə şeylər. Bəs necə oldu sizin görə əmlakınızı əlindən aldı? Necə oldu? Bu hansı variantla aldı? Belə, orada əvvəlcə mənə 5-6 nəfərə pul verdi, ağac, kasıb adamları. 5 il əvvəl mənə gətirib mal veriblər, ondakı pulunu mən verməmişəm 5 il əvvəl. Hamısı eyni gündə bir dənə advokat tutdu, mobil eyni gündə ərizə yazdılar. 1000 kilometr məndən də aralı adamlar gəldilər, ərizə yazdılar. Hamısına pul verirdi bu. Bir gün içində 5-6 adam ərizə yazdı mənə bir gündə. Bu birinci rayona yazdı. Rayonda bu mənə cinayət işi qaldırmaqda atqaz elədilər. Sonra şəhərə yazdı. Şəhərdə də atqaz elədi, amma NVD-də yazdı. Bir gün içində mənə bu cinayət işi qaldırdılar. Bundan sonra işləri başladılar. Adamın yazmağı şərt deyil axı, Nazim müəllim. Məsələn, tutam yazdıram ki, mən Nazim müəllimə bu qədər mal vermişəm. Yazdım əzən. Bunun sübutu dəlil olmalıdır ortaqda. Bunun bir sənəti sübutu olmalıdır. Adam yazdı, deyir, bax, biri yalan danışsın, ikisi yalan danışsın. 6 dənə adam yazıb sənin üstündən. Deməli, sən maşinliksən. 6 adam eyni vaxtda yazır. Bu məntiqlə elə şey olan, elə onda 10 adamı götür, getkinən, kim istəyirsən evini yıxkinən. Elə şey olmaz axı. Özbəkistanda qanunlar işləmir, bizdəki kimindir, onlarda da. Milli Təhlükəsizlik Naziri özü məni o qədər döydülər ki, ofisdə həyat yoldaşımın, oğlumun, qızımın yanında, bu milisənilərin yanında məni döv məcbur edirlər onlar. Ha. O ki, qaldı belə. Bunu da yazmışam mən hamısını. Döyüb məcbur edirlər. Bakıda mobilə qarşı cinayət işi qaldırıblar şəhər, Bakı şəhərində. Kim qaldırıb? Hələ, Bakıda Yecənə xanıma, Orucuq Yecəniyə də $270,000 pul verəsidir. Prustal pulunu alıb. Cinayət işi də qaldırdılar. Onu oraya atası rəhmətə gedəndə getmişdi. Orada qadağan qoydular çıxmağa. Kiməsə $50,000 verdi, aradan çıxdı. Sonra da ki, belə iş də olmuşdu orada. Bakılı şəhərində. O azərda mətbuatında gedib, amma öz təsdiqini tapıb. Mətbuat yazıb ki, belə bir hadisə baş veribdir, amma təsdiqini tapıb. Yox, hələ bu işi bağlamayıb. Mən bu vəkildən də danışdım. Orucu Yecanə xanım vəkilinə dedi, hələ iş bağlanmayıb. Bu İbadov Mayıs var, ona qarşı da cinayət işi açılıb. İbadov, bunu əvvəllər tez-tez döyürdülər mobili. Axırıncı dəfəsi bu Avropa çempionu, Azərbaycanda doğulub böyümüş Mayıs adında oğlan var. O bir dəfə möhkəm ofisində bunu döydü. Xəstəxanaya saldı, 10 gün xəstəxanada yatdı. Mobili. Ona niyə, da deyirəm, niyə döydü? Pulu verməsiydi, vermirdi. Əksinə onu istəyirdi ki, tuttura. Hələ $300,000 pul verdi NVD-də ki, buna qarşı cinayətçi qaldırsın ki, bunu yalnız döymədi. O da dedi, mən hə, döydüm. Döydüyümə görə də cinayət açılsın. Adam $300,000 pul rüşvət verdi ki, buna cinayət açılsın ki, bunu döyüb
10.000 dollar da cibindən pulunu aparıb. Bu çox başqa stadiyadır. Qrabyoz deyirlər rus dilində. Bəli. Orada da bu soyğunçuluq. Şəhərdə də bu stadiyanı dəyişdilər. Bu Avropa çempionuydu. Bu işi olmamışdı. Cəmaatın yanında döymüşdü. Heç bir pulunu da əlindən almamışdı. Bu belə işləri başarır. Bunun 3-4 dənə vəkili var. 3-4 dənə vəkil. Biri də Taşqulov Abror. Onun qardaşı da ministr justisiyadır bugünkü günü. Ədliyyə naziridir. Ədliyyə naziridir bugünkü günü. Taşqulov Akbardır adı. Onun qardaşı da bir 20 ildir, 20 ildir bunun vəkilidir. Bunun juristidir. Sudda həmişə mənə qarşı o çıxırdı. Onun özü də bu Xəzəksin sud deyirlər burada. Necə də Azərbaycan dilində Xəzəksin sud rus dilindədir. Orada işləyirdi. İnzibati məhkəmədə? İnzibati dəqiq ki, rus dilində. Bəzi sözləri dəqiqliyi nə bilmirəm Azərbaycan dilində. Xəzəksin sud deyirlər də bu. Bu mal, mülk işlərinə baxan sud. Elə də inzibati məhkəmə. Hə, də orada işləyib. 20 ildir onda vəkil işləyir. Qardaşı orada ministrdir. Ministrində gözünüz bilirsiniz, prezidentlə oturub duran adamlardır. Bu mənim bütün dediklərimi Kamil təsdiq eləyə bilər. Kamil bundan bir 20 ildən çoxdur bir yerdə işləyib. Mənim bütün başıma gələn işləri o bilir, onun yanında olan şeylərdir. İndi onun niyə qoşulmadı? Əcə Kamil müəllim onu bilirdisə ki, məsələn biz bu günlərim yayım eləyəcəyik. Niyə qoşulmadı? Qoşulardı, təsdiqləyərdi. Məhəllən büyük danışdı, dedi qoşulacağam, danışacağam, hamısını da təsdiq eləyəcəm. Kərimov Kamil. Özündə hardasa bir 65 yaşı var. Bax, uşaq böyük deyəsən ki, belə işin içini hamısını bilir. Mənim başıma gələn işlərin hamısını dəqiqliyi ilə təsdiq edirlər. Əmlakınızı necə hərək etdilər? Bir də qısaldaq, yekunlaşdıraq da. Mən gəldi ki, mən 5 il bundan əvvəl bunun mənim də maska şoy eləyəndə ofisi bütün mənim möhürlərimi əlimdən aldılar. Hamısını özlərinə istəyirdilər, haraya istəyirdilər, möhür qoydular, qol çəkirdilər. Sizin möhürlər zaten ştamplar hamısı ondadır, eləmi? Mənim ofisimə deyirəm də 20-dən çox adam maska şoy elədilər. 3 nəfər soruş bənasional bizə pasını. Ondan sonra bu nalı inspeksiyadır, bu şahidlər, hamısını özlərinlə gətirdilər eyni vaxtda. Məni orada döydülər, məcbur elədilər, şəhər saldılar 15 günlük. Orada da yazdılar ki, mən 5 il əvvəl güya mobildən 2 milyon yarım dolları mal almışam. Özü də malı mən almamışam. Məndə işləməyən mənim kiçik qardaşım var, fəhlədir, o alıb. Bir gün ərzində güya 2 milyon yarım dolları 20 dənə böyük fura maşın malı alıb, doldurub, gətirib, boşaldı. İnci mən sizdən bir şey soruşacağım. İnci mənim ancaq, mənim bu sözümdən. Bəs siz milyoner ola-ola sizin qardaşınız necə fəhləşdirdi? Yo, mənim yanımda işləyirdi də, nə strayt eldi, savadı yoxdur da, indi biznes sizindən başı çıxmır, ailəsi də indi kömək eləyirdim mən. İndi onu da deport elətdirdi. O getdi, onun üzünə durdu, çünki bunların hamısını görməmişəm, eləməmişəm, onu da deport elətdirdi. İki dənə qızı, yoldaşı indi Taşkentdə yaşayır, özü Kimkentdə, yaxındır gedib gəlir, onu da deport elətdirdi. Bu burada sudda bunun üzünə durdu. Ona görə ki, mən bu işləri görməmişəm, heç xəbərim yoxdur. Mən bu firmada heç işləmirəm də. Budur da, bax budur. Sizə göstərim. Budur. Bax 8 səhifədə, 8 səhifədə yazılıb. Bu malların bütün hamısının güya bir gündə onun hamısını maşına doldurub. Bunları elə yazmaq üçün bir həftə vaxt lazımdır. Bunun amma hamısını deyir ki, bir gündə o maşına doldurub, yazıb, qəbul edir. Özü deyir ki, bir dənə xarab olsa onun pulunu verəcəm. Aha. Bax, belə bir şeydən 2 milyon dollarlıq yazdırdı. Ondan sonra sudda dedi ki, yox, mənim 2 milyon yarım dollar yox, indi 5 milyon dollardır mənim malımın qiyməti. Əvvəllər ucuz idi, indi bahalaşıb. Aha. Sudda da ki, orada əsas Özbəkistanda bu Kərimovun vaxtı idi. Orada prezident 80-dən çox yaşı var idi. Demək olar ki, upravlet eləmirdi dövlətdən. Sulujba Nasional Bezapasnost upravlet eləyirdi. Orada sudyalar, prokurorlar, daxili işlər nazirinin adamları onların yanında saldat kimi dururdular. Saldat generalının yanında nətər durur, hamısı elə dururdu. Dedilər, yuxarıdan dedilər ki, belə qəbul elə, mən də belə qəbul eləyirəm. Eləməsəm, mənim özüm də səninlə bərabər gedib türmədə yatarım. Aha.
Bu minvalla, bu yoluna, bu üsuluna sizin əlinizdən deməli malınızı çıxartdılar, elə mi? Mən malımı çıxardım, məni də deport elədilər. Deyirəm də bax Kamil onunla işləyirdi. Başqa orada Azərbaycanlılar çoxdur. Onların əksəriyyətindən sorsanız bunu təsdiq edirlər. Valla bu gün mənə bir o kafedə işləyən oğlan var. O da zəng eləmişdi. Rüfətmi? O da təsdiq edirlər. Məni orada Azərbaycanlıların əksəriyyəti tanıyırdı. Nətər adam olduğunu da bilirdi. Bu işlərin hamısında bilirlər başıma gələn işləri. Özə bilirlər ki, mobil mənim başıma gətirir bu işləri. Sizi məni kimi tam belə deyək, sizi tam soyub göndərdilər, yoxsa bir şey yapara bilirdiniz heç olmasa? Allaha and olsun, 100 dollar qoymadılar çıxartmağa. Dedilər sən buraya heç nə gətirməyibsən. Nə tər aparırsan? Deyirəm mənim burada 3 dənə firmam var. Hər firmanın ustalığı fondu bu qədərdir. Mənim bu qədər dedi hanı dokument göstər ki, səni burada gətiribsən buraya pul. Hə, mən də 20 il orada yaşayıram, 22 ildir. Allah and olsun deyirəm 100 dollar qoymadılar çıxartmağa, dedilər olmaz qanun. Bari indi heç olmasa bir dolanışıq zad var, yaxşıdır bari. Dolanışım var Allah şükür oğlum de Özbəkistanda Özbəkistan çempionuydu boks üzrə. Diplomatiyanı qutarıb işləyir. Özüm də indi biraz oradan buradan iş görürəm. Pulsuz da olsa iş görürük, indi dolanırıq. Amma 22 il qazandığım hamısını mobil alıb özündə saxlayıb. Deyirəm də 50-60 milyon dollardan çox da sostayaniyası var. Azərbaycanda da var. Türkiyədə də, Şveysəs bankda da bir 10 milyon dollardan çox hesab kitabı var. Özbəkistanda da. Hər şey də pulunla bağlıdır. Məsələ götürünə, gedirsən Sledovatinin yanına. Mən həqiqi sözümə mi qulaq asacaq, yoxsa bunu 200 min dollarla baxacaq? 200 min dollar 4-5 dənə ev ala bilər. Sizin də pulunuz vardı, sizin də 15 milyonunuz vardı. Siz də 200 o verdi, 400 siz verərdiniz. Siz onu tutturardınız. Niyə o sizi tuttururdu? Sizinki pulu onun içindən 3 dəfə, 4 dəfə çoxudur, 10 dəfə çoxudur hətta. Mənim bütün hamısı bazalarda, obyektlərdə, mallarda idi. Nəqd pul yox idi əlimdə. 50 min, 100 min dollar məsələ belə var idi. O da ki, Sulucba Nasionalinin bezapasını belə idi ki, pula da baxmırdı. Onun elə bir ki, qulağı idi də. Sulucba Nasionalinin bezapasının qulağı idi. Bugün üçün də orada həmən vəzifədə də işləyir. Niştatni, satrudnik deyirlər. Bunlar. Onu o da hamısı bilir. Orada yaşayan Azərbaycanlılar. Oldu müəllim, oldu. Başqa bir deyəcəyiniz var? Allah canınıza sağ olun. Aha, Azərbaycan millətini salamlayıram. Məhkəmələri, qeyrətli qadınların hamısını. Bir son sual verin. Bəs nə yaxşı siz beynəlxalq məhkəməyə vermədiniz? Beynəlxalq məhkəmə bu iki dənə bu necə deyirlər, yuridik liso arasında olan işlərə baxmır. Mən Özbəkistan dövlətini məhkəməyə verə bilərəm. Aha. İndi niyə vermədiniz? Onu o haqqda da indi bu dəqiqə əgər bu dəqiqə mənə Azərbaycanın o Silesini komitetdən zəng eləmişdir, buna qarşı iş başlayıb. Sonra bugünkü günü dünən zəng eləmişdilər baş prokurorluqdan da Taşkənddən buna qarşı iş başlayıblar ucu. Çox ciddi buna qarşı başlayıblar da bu kollektivin məktublar yazılıb. Allah səhvinin canına sağlıq versin. Hüseyin müəllimin Quliyev. O da hər tərəfdən istəyir ki, bu həqiqət öz yerini tapsın. O da yazır. Azərbaycan prezidentinə də yazır. Özbəkistan prezidentinə də yazır ki, bax bu işlərə baxılsın. Biraz valla, dünənlərim xanım deyir ki, səfirlə bulan münasibəti əladır. Siz də deyirsiniz, yox, səfirlə bu münasibəti pistir. Biraz nəsə anlaşılmazlıq var, mənə də çatmadım. Azərbaycan mədəniyyət evi var, onu heç evi oraya qoymurlar. Nə Namiq Abbasov qoymurdu, nə Hüseyin müəllim oraya qoymur səfir. Rizikdə mədəniyyət evi var, çox gözəl. Bütün dünya üzrə ən gözəl mədəniyyət evi, Azərbaycan mədəniyyət evi Taşkənddədir. Dünyada elə bir gözəl heç Moskvada da yoxdur. Namiq Abbasov orada tikdirdi onu da, Azərbaycanın pulundan tikdirdi. Çox gözəl bir mədəniyyət evidir. Onun əlindən o səfirin imkanı yoxdur ki, məsələn, əgər həqiqətən də səfirin əlində kifayət qədər mobil müəllimlə bağlı faktlar varsa, səfir bunu təqdim eləsin. Nədir? Diaspora komitəsinə onu oradan uzaqlaşdırsın da, bulan imkanları yoxdur ki, niyə səfirin? Onu əlindən gələn eləyir, bunu pul soxdu, deyirəm də 50-60 min dollar. Kimsə gələndə 100-200 min dollara mı baxır, yoxsa bir məktuba mı baxırlar? Pulun cüzü soxdu. Mən bir tarifçi kimi deyirəm ki, ömrü boyu
kim varlı olub, o doğru olub. Hansı dövlət varlı, güclü olub, həmişə doğru olub. Min il əvvəl də, indi də həmişə elə olub. Oldu müəllim, oldu. Təşəkkür edirəm sizə. Bir də o kişi ilə də danışarsınız, Kamil müəllimlə. O da qoşulmaq istəsə, əgər bir əsas ki, ciddi bir şeylə bilirsə, qoşular, məndən danışar, problem yoxdur. Oldu. Mayıs müəllim də ki, 4 milyon dollar ona da borcludur. O da demişdi ki, çıxış eləyəcək. Mən problem deyil, mən buradayım. Nə vaxt istəsəniz, mənim də telefonum zaten həm elə efirdə görsən, həm də sizlərdə var. Mən əlaqə saxlasınlar, mən qoşum danışaq. Oldu mu? Oldu, çox sağ olun. Təşəkkür edirəm. Allah hər kəsi var eləsin inşallah.